Mən özüm rayondanam, rayonda məni hamı tanıyır, eləcə də avtobazarlar arasında icarə ilə işləyən dükanlar, bazar. Və mən özüm bildiyim faktlardan sonra bir də o qənaətə gəldim ki, Səlyan avtobazarında fəaliyyət göstərən, ərazisində bazar, fəaliyyət göstərən 70 ticarət nöqtəsinə malik bazarın heç bir yerdə qeydiyyatı yoxdur və oradan yığılan pulların dövlətin hansısa hesabına köçürülməsi və vergi ödənilməsi ilə əlaqədar nə vergi orqanlarının, nə avtobazarın sənədlərinin heç birində yoxdur. Ötən ilin sentyabr ayında Valeh Əliyevin Salyan rayonunun avtovağzalında qanunsuz fəaliyyət göstərən bazar ilə bağlı şikayətini işıqlandırmışdıq. Həllini hələ də tapmayan problemlə bağlı araşdırma aparan şikayətçinin çıxışını sizə təqdim edirik. Mən keçən dəfə kanalda, sizin kanaldan çıxış eləyərək, müraciət edib çıxış eləmişdim. Mən Əliyev Valeh Hümmətoğlu, Səlyan Avtovağzal Səhmdar Cəmiyyətinin səhmlərinin 14,1%-nə malik bizim ailənin səlahiyyətli nümayəndəsiyəm. Mən buradan müraciət edib bu səhmdar cəmiyyətdə vergidən yayınma və bir çox qanun pozuntuları ilə əlaqədar tamaşaçılara məlumat vermişdim. Həm də bu məsələlərin araşdırılması üçün Səlyan Rayon Məhkəməsindən müraciət edibmişəm. Bu müddətdə mən əmin oldum ki, öz hüquqları uğrunda mübarizəyə qalxmış, korrupsiyaya qarşı, rüşvətxor məmurlara qarşı mübarizəyə qalxmış hər bir vətəndaşa qarşı hakimiyyətin bütün arsenalı dayanır. Hər bir vasitə ilə məcbur eləmək istəyirlər ki, o adamla şikayətini götürsünlər, bir yana da şikayətini təmin eləmirlər. Mən sizin kanalda çıxış eləyəndən sonra mənə Səlyan rayonundan müraciət elədilər ki, sizin haqqınızda cinayət işi qaldırılmaq üçün polis şöbəsinə müraciət ediblər və təcili Səlyana gəlməyiniz tələb olunur. Və mən getdim ərizədən baxdım ki, Səlyan rayon Avtovağzal Səhmdar Cəmiyyətinin təsisçisi və onun mühasibi güya mənim onları gəlib şantaj yolu ilə hədələməyim, şantaj yollarından onlardan pul tələb eləməyim, hətta onlar özləri etiraf edirlər ki, bizim mənim şantajımdan çəkinib onlar ay boyu mənə pul ödəyiblər və haqqımda cinayət işi araşdırılması ilə əlaqədar polis şöbəsinə müraciət ediblər. Polis şöbəsində mən izahatımı verdim və bütün sənədləri ortaya qoydum və mən çox xahiş elədim ki, polis şöbəsinin əməkdaşından ki, bu işinə əlaqədar cinayət işi açılsın, hətta mənə lazım gəlsə həbs eləsinlər və mən dövlət vəsaitini külli miqdarda mənimsəyən adamlar haqqında sənədləri verəcəm. Nəysə, polis nümayəndəsi məsləhətləşdikdən sonra səhər mənə zəng elədi ki, bəs əsassız olduğuna görə və sizin haqqınızda cinayət işi qaldırılması məsələsi rədd edildi. Və mən bildim ki, hesab elədim ki, bundan sonra qarşı tərəf bütün vasitələrindən istifadə edərək mənə şantaj və yaxud cinayət məsuliyyətinə cəlb eləmək üçün əlindən gələni edəcək. Ona görə mən məhkəmə ərəfəsində Səlyan rayonun icra başçısı Sevindik Həsənovə müraciət edib bildirdim ki, sizin rəhbərlik elədiyiniz rayonda külli miqdarda dövlət vəsaitinin mənimsənilməsi ilə əlaqədar mənim əlimdə faktlar var və bu faktların 10 noyabr 2020-ci il məhkəmədə müzakirəsi olacaq. Mən icra başçısından xahiş elədim ki, siz öz nümayəndənizi məhkəməyə göndərin ki, mənim orada cinayət tərkibini açıqlayacağım faktların qeydiyyatını aparıb tədbirlər görsün. Və mən elə hesab edirdim ki, icra başçısı bunu ilə əlaqədar heç olmasa tabiçiliyində olacaq hüquq mühafizə orqanlarına və yaxud başqa bir təşkilatlara bu məsələlərin araşdırılması üçün göstəriş verəcək. Düzdür, məhkəmə olmadığına görə, pandemiya ilə əlaqədar məhkəmə olmadığına görə icra başçısının oranı nümayəndə göndərəcəyini deyə bilmərəm. Amma hər halda bu işlə əlaqədar icra hakimiyyətindən bir irəliləyiş olmadı. Biz onun da məhkəməyə gələndə məhkəmə demək istəyirəm ki, məsələ vaxtı uzatmaq üçün 1001 oyundan çıxır. Biz məhkəməyə gələndə məhkəmə dedi ki, bəs biz məhkəmələr arası müddətdə qarşı tərəfin ərizəsini müzakirə eləmişik və onu baxmaq üçün apellyasiya məhkəməsinə Şirvana göndərmişik. Mən də məhkəməyə irad tutdum ki, təyin olunmuş günlər varsa ara günlərdə məhkəmə çağırmağın, bizsiz müzakirə aparmağın nə mənası var? Və biz öyrəndim ki, Şirvan məhkəməsinə həmin qarşı tərəfin verdiyi şikayətin Şirvana gedib gəlməyi haradasa bir 45 gün çəkir. Yəni bu məqsədlə veriblər ki,
bu məsələni uzatsınlar. Ona görə mən fürsətdən istifadə elədim, məhkəmə prosesi dayandığına görə, bu yandan da pandemiya məsələsinə görə məhkəmə işlərinin başları dayandığına görə, mən özüm şəxsən araşdırmalar aparmağa başladım. Mən özüm rayonlanam, rayonda məni hamı tanıyır, eləcə də avtovazarlı arasında icari ilə işləyən tükənlər, bazar və mən özüm bildiyim faktlardan sonra bir də o qənaətə gəldim ki, Səlyan avtovazarında fəaliyyət göstərən, ərazisində bazar fəaliyyət göstərən 70 ticarət nöqtəsinə malik bazarın heç bir yerdə qeydiyyatı yoxdur və oradan yığılan pulların dövlətin hansısa hesabına köçürülməsi və vergi ödənilməsi ilə əlaqədar nə vergi orqanların, nə avtovazarın sənədlərində heç birində yoxdur. Bu da o qənaətə gəlməyə imkan verir ki, Səlyan avtovazarının arasındakı bazar qeyri-qanuni kimlərisə cibinə xidmət edə fəaliyyət göstərir. Bundan əlavə, Səlyanda mərkəzi bazarın ərazisində şəhər daxili kəndlərlə əlaqəsi bir mini avtovazar fəaliyyət göstərir. Və o araşdırmalar nəticəsində məlum oldu ki, eləcə də bu avtovağzalın yığılan rüsum adına, böyük məbləğdə yığılan vəsaitin dövlət hesabına köçürülməsi və ya vergi ödənilməsi haqqında heç bir sənədlərdə məlumat yoxdur. Və bu onu göstərir ki, hər iki müəssisə qeyri-qanunidir. Bir məsələni də qabardım ki, mən nəqliyyatın təxəssüsü olduğuna görə bilirəm ki, sürücülərdən rüsum tutmasının qaydası var. Amma Səlyanda sürücülərə bilet satılmadığına görə hər bir sürücüyə taksa qoyulub. Və mən araşdırdım ki, həmin sürücülərin hər birindən 8 manat, 10 manat arası hər gün taksa qoyulub pul yığılır. Eləcə də bazardan, bir il müddətində bazardan yığılan pulun dövriyyəsi 72 min, mini avtovazaldan yığılan pulun dövriyyəsi isə il ərzində haradasa 100-120 mini keçir. Və bu yığılan vəsaitin heç bir yerdə izi yoxdur. Ona görə mən qərara gəldim ki, Səlyan rayonunda qeyri-qanuni bazar və avtovazar fəaliyyət göstərməsi ilə əlaqədar polis yox. Mən bunu kriminal hadisə hesab elədiyinə görə, qanunsuz fəaliyyət göstərən subyektlər olduğuna görə Səlyan rayon polis şöbəsinə müraciət elədim. Mən onu da bildirmək istəyirəm ki, bu dəqiqələrdə bir yarım saat bundan qabaq televizorda belə məlumat verdilər ki, Bakı şəhərində qanunsuz fəaliyyət göstərən şirniyyət sirri aşkar olunub, polis onun sahibini saxlayıb araşdırma aparır. Və mən də belə məlumatlar televizorda çox getdiyinə görə həmin sənədləri, faktları müraciət elədim Səlyan rayon polis rəisinə. Ki, xaric edirəm, mən orada vergidən yayınma, nə bilim, belə məsələləri qoymamışdım, hansı ki, polisin səlahiyyətinə dairdir. Yalnız bir məsələyə cavab verməyini onlardan xaric eləmişdim ki, siz mənə məlumat verin ki, avtovazarın ərazindəki bazar və mərkəzi bazar ərazisindən işləyən şəhərdə axılı avtobusların fəaliyyət göstərdiyi mini avtovazar qanunu fəaliyyət göstərir və yox. Mən də bu materiallardan sizin verdiyiniz cavablardan məhkəmədə istifadə edə bilim. Amma Səlyan rayon polis şöbəsi götürüb mənə cavab yazıb. Həmin cavabda polis əməkdaşlarının apardığı araşdırmalarda həmin bazardan qanunu fəaliyyət göstərib göstərilməsi haqqında araşdırma aparması barədə heç bir məlumat yoxdur. Amma mini avtovazal barəsində polis rəisi mənə yazdığı cavabında yazıb ki, həmin mini avtovazal HN Trans məhdud məsuliyyətli cəmiyyətə aiddir və həmin məhdud məsuliyyətli cəmiyyətində sədri adım familiyasını deyəlim ki, filan kəsir, filan kəsir. Mən təkrar araşdırma apardım və gördüm ki, həmin HN Trans MMC-nin direktoru təsisçi həmsəlin avtovazal ASC-nin direktoru MMC-nin direktoru isə onun sürücüsüdür. Burada belə bir ortaya sual çıxır ki, ildə dövrəsi 100-120 min manat olan mini avtovazalın MMC-nin direktorunun 200-250 manata gedib həmin səhəndar cəmiyyətinin direktoruna sürücü işləməsi hansı məntiqə sığır? Və mən Vergilər Nazirliyinə sorğu verdim. Vergilər Nazirliyi mənə sorğuda MM Trans haqqında məlumat verdi ki, MM Trans Səlyan Avtovazar Səhəndər Cəmiyyətinə məxsusi. Baxmayaraq ki, polis rəisi mənə yazıb ki, aidiyyəti yoxdur, dəxil yoxdur. Və onun fəaliyyəti haqqında da heç bir məlumat yoxdur. Yəni, burada sübut olunur ki, burada dövlətə heç bir vergi yer ödənilmir. Onun üçün mən polis orqanlarına
yeniden müraciət elədim ve polis rəisinə yeniden müraciət elədim ki, cənab rəis, sizin əməkdaşlar saxtı faktlara əsaslanan cavab yazıb, sizə imzalatdırıblar. Xahiş edin, yeniden sizden xahiş edin. Həmin bazarın, həmin MC'nin fəaliyyətinin qanunlu olub-olmaması haqqında mənə məlumat verəsin. Bu da vergi nazirliyinin mənə verdiyi cavabdır ki, o cavabda yazılıb ki, həmin MC Səhlən Avtobazar Səhlindən cəmiyyətinə məxsusdur. Yəni, polis rəisinin dediklərini təqsib edeyim. Polis rəisi yeniden mənim məktubuma, indi ayrı məsələdir, kimsə hazırlayır, yeniden mənim məktubuma imza koyup ki, siz gedin Səhmdar Cəmiyyətə Vergilər Nazirliyi ilə müraciət edin, sizin hüququunuz var, belə. Polis rəisinin deməyindən elə çıxır ki, polis deməyindən elə çıxır ki, əgər mən şikayətlərimi geri götürsəm, o avtovazada bu pulların mənimsəlməsi davam eləməlidir. Mən vaxtımızın az olduğundan istifadə edərək iki faktı həm rayon icra hakimiyyətinin başçısına, həm rayon prokurorunun, həm də polis rəisinin nəzdinə çatdırmaq istəyirəm. Biz Vergilər Nazirliyinin bizə verdiyi illi yoxlamanın nəticələrini araşdırdıq. Gördük ki, avtovazalın gəlirləri həmin verdiyi sənədlərində yalnız ərazidəki dükanların icarəsindən və bilet satışından gələn gəlirlərdir. Və mən o sənədləri əldə eləmişəm. Məsələn, 2017-ci ildə avtovazal özü təsdiq edib, sənəddə imzalar var. Yazırlar ki, yanvar ayında avtovazalın, ümumi avtovazalda biletlərin satış məbləği cəmsi olub 571 manat. 571 manat. Nəzərə alırsaq ki, həmin 571 manatı 30 günə göləndə avtovazalda bir gün bilet satışından gələn gəlir 19 manat olub. O 19 manatı avtovazaldan hərəkət edən avtobusların sayına böləndə, demək elə çıxır ki, hər avtobusdan vazalın götürdüyü gəlir 21 qəpik olub. Demək Bakıya gedən avtobusa bir dənə bilet satılıb 3 manat, şofer sürücü 100 manat yanacağa pul verib, gedib 11 nəfəri Bakıya qoyub gəlib avtovazala da 21 manat 21 qəpik pul göstərir. İkinci bir səbəb. Yenə deyirəm, təkrar edirəm, Vergilər Nazirliyinin sənədlərində göstərilir ki, avtovazalın gəlirləri ərazidəki dükanlarındandır. Burada yazılıb, 2018-ci ildə yanvar ayında avtovazalın ərazidəki dükanlardan götürdüyü icarə haqqı 0, fevral haqqında 0, mart düz 1 il müddətində elə çıxır ki, Səhlən avtovazalın ərazidəki olan dükanların heç birisi işləməyib. Yəni, ora bağlı olub. Amma bizi Vergilər Nazirliyinə müraciət eləmişik, bizə bildiriblər ki, həmin illər ərzində sahibkarlar vergi ödəyiblər. Elə çıxır ki, dükanlar bağlı olub, sahibkar oturub evinə gedib ay-vay vergisini ödəyir. Mən də bunu rayon rəhbərliyinin nəzərinə çatdırmaq istəyirəm. Belə sənədlər çox da indi rəhbərliyinə nəzərinə çatdırmaq istəyirəm ki, həqiqətən bu avtovazalda bu qədər vergidən yayılma halları var və sizin vəzifəniz idi ki, bunları aşkar çıxarın. Məlumat verəsiniz. Sonra Vergilər Nazirliyinin sənədlərində belə qanun var. Avtovazal ərazisində müqavilə bağladığı bütün dükanlarla müqavilələr ciddi uçot blanklarında bağlanmalıdır. Bu ciddi uçot blanklarının üstündə qabaqlar qosızınaq deyirlər, dövlət nişanları olmalıdır. Onlar isə belə nömrəsiz vərəqlərdə müqavilə bağlayırlar. İlin axırında bu dükanları cırırlar, adı qoyurlar ki, bu dükanlar işləmir və o şeydən gəlir gəlmir. İndi mən məhkəmə haqqında da bir kəlmə sözümü deyim, onunla da işlərimizi yekunlaşdıraq. Bildiyiniz kimi onların ərizəsi əsasında apellyasiya, bizim işimiz hər halda apellyasiya məhkəməsindədir. 25-dən sonra onların şikayət ərizəsinə baxıb iş Səhlənə qayıtmalıdır. Amma dünən mənə zəng ediblər, məhkəməyə dəvət ediblər, xəbərsiz ki, bəs sizin hansısa göstərdiyiniz faktla əlaqədar biz araşdırma aparacaq. Mən onlara bildirdim ki, qardaş, bu iş əgər Şirvandadırsa, siz niyə bunu apararsın? Demək, bunlar vaxtı uzatmaq üçün müraciət ediblər Şirvan Apellyasiya Məhkəməsinə. Halbuki Apellyasiya Məhkəməsi 25-dən sonra işə baxır, 3 gün ərzində o ərziyə baxır, işi yenidən Səhlən Məhkəməsinə qaldıracaq ki, biz proseslərimizi davam elətdirək. Amma bunlar işi gətirdiriblər ki, o məqsədlə gətirdiriblər ki, bu işi uzatsınlar. İndi biz o işi xahiş eləmişik, ayın 4-nə dəyişirlər. Və indi mən hakim qarşısında məsələ qoyacağım ki, niyə görə siz
bu məhkəmənin heç bir əsası olmadan bu işi geri gətirir. Məqsəd odur ki, o iş bura gəlsin, ayın 4-də baxacaqlar, yenidən əks tərəfin ərizəsində baxmasını işi qaytaracaqlar Şirvana, bu 2-3 ay məhkəmə prosesinin uzanmasına gətirib çıxacaq. Məndə də məlumat var ki, avtovağzalda sənədlərin qaydaya salınması ilə məşğuldurlar, onlara da vaxt lazımdır. Mən polis idarəsində müraciət edəyim faktlarla araya qədər sənədləri Respublika Daxili İşlər Naziri Vilayət Eyvazova göndərmişlər ki, xahiş edirlər səlahiyyətli orqanlar tərəfindən araşdırılsınlar ki, niyə Səlyan rayon hakimiyyəti qanunsuz fəaliyyət göstərən subyektləri haqqında tədbir görməkdən imtina edirlər. Mən bir məsələyə də müraciət bildirirəm. Mən məhkəməyə müraciət etmişəm ki, 20 il müddətində əgər müəyyən olsa ki, bunlar bizim çatan dividendləri, mənim ciblər, o məbləğin hansı qədər olmağından asılı olmayan, amma məhkəmədə məsələ qaldırmışam ki, o məbləğ ordumuzun yardım fonduna köçürülsün. Və mənim araşdırmalarım nəticəsində məlum olub ki, əgər avtovağzalın fəaliyyəti şəffaf olarsa, bizə çatan dividendlər mənim 2-3 şəhid ailəsini himayəyə götürməyə imkanım var. Mən bir məsələyə qayıtmaq istəyirəm ki, Siyavuş Noruzov parlamentdə məsələ qaldırmışdı ki, əgər rayon icra başçıları həbs olunursa, niyə onların fəaliyyətinə nəzarət eləməyən prokuror, polis orqanları da müraciət eləmir? Haqqında tədbir görülmür. Mən belə isə bilirəm ki, bu düz fikirdir. Məsələn, siz bilirsiniz ki, Səlyan Masallı baş həkimi həbs olunub. Necə olur ki, icra hakimiyyətinin baş həkiminin əməllərindən xəbəri yoxdur. Eləcə də Səlyan rayonunda gigiyena və epidemioloji mərkəzinin rəhbəri həbs olunub. Necə olur ki, rayon rəhbərliyinin bu məsələlərdən xəbəri olmur. Və mən məsələni belə qoyuram, icra başçısı hörmətli sevindik Hətəmovdan soruşuram. Əgər mən qanunsuz fəaliyyət göstərməsini sənəddə sübut elədiyim bir subyektin araşdırmasını sizdən xahiş edirəmsə, siz niyə bu haqda tədbir görmürsünüz? Mən elə hesab edirəm ki, bayaq dediyim kimi şikayət edən vətəndaşların qarşısına hakimiyyət bütün arsenalı ilə çıxır. Və insanlar da məcbur olur, birinin tələbə oğlu ilə qorxuzurlar, birinin qardaşı ilə qorxuzurlar. Mən sizə müraciət edib demək istəyirəm. Mənim bu mübarizədən dala çəkilmək, bu məsələni sonra çatdırmağa qədər heç kim məni bu mübarizədən məcbur edib gerib çəkilməyə məcbur eləməz. Yeganə yolu odur ki, təklif edirəm sizə. Bu prosesin dayandırmasını istəyirsiniz, yeganə yolu mənim qanunsuz şərlənməyim, həbs olunmağımdır. Bacarırsınız onu deyilir. Mən bu işi sona qədər çatdıracağım, avtovağzalın şəffaf işləməsinə nail olacağım və mən elə hesab edirəm ki, dövlətin o avtovağzaldan götürdüyü gəlir çox olacaq. Çünki avtovağzalın illik dövriyyəsi 500 mindir, dövlətə 20% gəlirlərdən faiz ödəməsi üçün bu 100 min elir, amma ödəyirlər 1500 manat. 500 manat dövriyyəsi olan avtovağzalın, əgər qanun işləyərsə, həmin avtovağzal bazar cəmisi 60 min dövriyyədən vergidə hesabat aparırlar. Burada verdiyin əməllər də yəqin ki, məhkəmədə müzakirə olunacaq. Biz yəqin bu məsələ haqqında yenidən sizə müraciət edəcəyik. Əgər bu məsələlər obyektiv həllini tapmasa, biz bunun yaxşı rezonans verməsi üçün saytlara, eləcə də digər orqanlara müraciət edəcəyik. Bizim bu müraciətlərimizi dayandırmaq fikrimiz yoxdur. Xahiş edib tədbir görün.